Salam dostlar, necəsiz? İnşallah yaxşı olarsınız. Bugün Simulator 2 oynayırıq. İndi gördüyünüz kimi başlayırıq. İndi isə bonusumuzu qazanırıq. Bonusumuzu qazanandan sonra isə gördüyünüz kimi sizə deyim nə eləmişəm. Baxın, 2 milyon 164 minə Bugatti almışam. Dostlar, indi sizə bir dənə şey göstərmək gedirəm. Uzun bir dənə binadır o pişik şəhərdə. İndi mən gedirəm o binanın yanına. Və sizə də tam deyəcəm ki, yəni hansı binadır deyəcəm və siz də görəsiniz tam hansı bina deyirəm. Uzun binalardan bir dənəsidir. İndi Bugatti'mizin bir dənə sürətinə baxaq. Məncə pulun sürəti alanda 400 neçə idi. Oy dədə. Dostlar, çox sürətli. O qədər sürətli ki, yerdə adam sürə bilmir. Çox möhkəmdir dostlar. İndi gedirik köhnə bir dənə şəhərə. Yəni bildiyiniz qədərilə gedirik köhnə şəhərimizə, köhnə. Orada göstərəcəm bina, deyim də hardadır. Əvvəlcə gəlib baxın, bura köhnə binadır. Yəni köhnə şəhər. Baxın, hardasa baxın buralarda. O görürsüz, baxın. Deba bu. Yanım sönən. O qarajın yanındakı baxın, deyən. Görürsünüz, baxın o yanan sönən. Baxın, oradadır. Binamız oradadır. Gedəcəyik uzaqdan hoppanacağıq. Amma nətər? Ondan əvvəl 50 like gözləyirəm. Dostlar, bu videoya 50 like atın. Mən oradan hoppanacağım o binanın üstünə, Bugatti'mlə. Və oradan da aşağı hoppanacağım. Və binanın üstündə görmüş olacağıq. Bir dənə 50 like bəkləyirəm. Yəni 50 like lazımdır. 50 like olsun. Nə istəyirsiniz eləyərəm. İndi gedirik binanın tam aydın göstərim. Aha, çatırıq. Gedik, gəldik. İndi dostlar, oradan sürəti yığırıq, gəldik. Buradan hoppanırıq. Göstərim tam aydın. De baxım bu bina. Baxın, de baxım bu. De bu. Görürsünüz bu binanın. Baxın o binanın üstünə hoppanacağıq. Amma ondan əvvəl əlbəttə ki Bugatti'mizi test elədik. İndi gelirik yarışlar eləyək, pul qazanaq biraz. Aha, polisin yanından gizlincə keçək. Aha, keçdik polisin yanından. İndi gedirik yarışa. Yarışlar eləyək, pullar qazanaq. Sonra el koyma missiyasını, sonra kuyumcu soygunu missiyasını. Onları oynayaq, pul qazanaq. Sonra nə istəyirik eləyərik. İndi əvvəlcə polis maşını var yoxsa yoxdur? Əvvəlcə ona baxaq. Yoxdur. İndi gedirik, baxın yarış stadiona. İndi gedirik stadiona girəcəyik. O yarış yerinə gedəcəyik, oradan yarışacağıq və çoxlu pullar qazanacağıq. Dostlar, özdəki bu çox sürətlidir. Yəni bu maşını heç kim yenə bilməz. Deyim, bu oyunun ən sürətli maşını Bugatti sizin qabağınızdadır. Tabii nə alım ki, yarışlarda udamda da uduzmayam. Bizim işəmin təmiz uduzmaqdan. Arada uduram, arada uduzuram. Dostlar, insanlar uduzanda üzülərdə, yəni uduzmaqdan o qədər adam çox uduzanda, yəni bezər də. Biraz drift eləyək. Aha, getdik. Zaten mən ömür boyu keçə bilməzlər. Daldan gələcəm, ondan keçəcəm.
Bu əvvəlcə bunu keçək. Aha. Gördüyünüz kimi keçirəm hamısını. Allah, niyə dondun? Aha. Dostlar, oyunumuz arada baga girir. Biraz elə olur arada belə də. Amma oyunda eləyir də. Biz nə qaraq? Gördüyünüz kimi çox tez çatdım ikinci tura. Gedək. Dostlar, gördüyünüz kimi çox pis sürətlidir. Məncə bunun sürəti polnu neçədirsə yorumlara yazarsınız. Yorumlara düz yazana ürək atacağım. İkinci turumuzun sonuna gəldik. İndi Mercedes də keçək. Gəldik sonuna. Yarışımızı bitirdik. 30 minimizi aldıq. İndi gördüyünüz kimi 100 minimiz var. Bu 100 mini dələcək nə edəcəyik səncə? Əvvəlcə sürəti belədir, normal. Manevrasını gücləndirəcəyik dostlar. Maşını ki qaza verirəm, yəni pedal basırıq. Pedalı basanda xarca 200-ü sıxsın. Ona görə T6 eləyəcəm. T6 gördüyünüz kimi kartımız da var. Hər şey yerindədir. Manevranı T6 eləyək. Motoru da T6 eləyək, əgər pulumuz çatsa. Bildiyiniz qədərilə Bugatti var ha. Məncə bu Bugattinin, yəni motorunu gücləndirməzə baha olar. Mən elə düşünürəm, deyim niyə? Çünki Bugatti özün bahalı maşındır. 2.164.000. Bunun motorunu gücləndirməyə gör nə boy da lazımdır. Əvvəlcə belə eləyək. Əvvəlcə motor yerinə giririk. Sonra manevraya giririk. Vurduq. 25-i də vurduq. T6. Motorumuzu da gücləndirək biraz. Motorumuzu burada gücləndirə bilmədik. Onun üçün bunu gücləndirək. Sonra nəsə var ayrı. Bunu da elədik. Pulumuz da artıq qalmadı. Ona görə tam eləyə bilmədik. Amma söz verdiyim kimi manevranı hadisə T6 elədim. Görək nə olur. 1, 2, 3. Oha. Motor o kadar güclüdür ki. Maşın gazı basırsan o saat maşının dalından tüstü çıxardır. Yəni bastınsa getdi. Bir də oppanaq. Dostlar, yolun yarısından oppandıq. Dənizə düşmədik heç. Dənizə düşmədik. Baxın, bu yolun yarısından başladıq mafiya olan yerdən. Gəldik. Normalda maşınlar oradan başlayırsınız, düz dənizin ortasına düşür. Amma Bugatti isə gəldi düz bax ortaya düşdü. İndi gördüyünüz kimi neyəcək? Gedək əvvəlcə dağa. Görək dağda nə şeylər tapa bilirik. Gedək. Məncə ondan əvvəlcə el koymanı oynayaq. El koymadan sonra kuyumcu soygunu. Kuyumcu soygundan isə misələr oynayaraq pul qazanarıq. Bəlkə Bugattimizi gücləndirdik. Gedirik hədəfə. Nə deyim? BMW X7. Gəldik BMW X7'mizin yanına. X6'dır, X7'dir. X7'dir. İndi gördüyünüz kimi X7'mizlə başlayırıq. Bura gedək. Qazı bastıq, gedək. Mafiyaya verək bunu. İçi də pis deyil ha. Qəşəngdir. Səsinin də burası itidir. Ay.
Saniyəmiz bitmədən tez gedək güvənli bir yerdə dayanaq və orada yəni gizlənək. Uy, nə olar dənizə girmə. Ay, qazı basma. Görsən tüstüsü qara idi. Baxarıq. İndi gördüyünüz kimi 18 saniyədə gəldik. Yəni 18 saniyə qalanda. Ağ imiş. Dostlar, özdə görünmür. Bozdur, nədir? Boz idi, hə. İndi gördüyünüz kimi gəldik mafiyaya. Kuyumcu soygunu eləmədən əvvəlcə gedək. Ayrı maşınlarımızı götürək biraz. Gəldik əvvəlcə. Всё, X7-mizi mafiyaya verdik. 43 minimiz qaldı. Yəni 43 min var bizim pulumuz. İndi gedirik. Əvvəlcə çıxırıq, menyuya giririk. Menyudan arabalarıma giririk, maşınlarıma. İndi buradan bir dənə maşın seçəcəm. Aha, bunun 07-mizi seçdik. Yəni adı nədir? Dağdan tapdığımızdır. 07-mizi götürürük əvvəlcə. Gördüyünüz kimi hara gedək? Məncə bura yox, dostlar. Mən gedək Ladalara. Yəni Vazların yerinə də Vazallığı, məsələn Priora, Niva, ora gedək. Biraz onlardan alaq. Sonra isə gedək biraz. Əvvəlcə gördüyünüz kimi 44 minimiz var. İndi gəldik qaz bosu. İndi Vazın yanına gedirik. Vazlar alaq. Hansına pulum çatsa alacağım. Prioram var idi. Yox, satmışdım da. İndi isə gördüyünüz kimi gedirik. Get. Hardansa buradan sağa dönəcəyik. Aha, döndük. Sağa dönəndən isə düz gedəcəyik. O körpünün üstündən gedəcəm mən. Aha. Bir dənə buradan sürət yığım. Axır ki, keçə bildim. İndi gəldik Vazların satılan yerinə. Da sən də niyə ağaca ilişirsən? Dostlar, burada yəni bir dənə şey pisdir ki, maşın nəyə gəlir, içindən girsin, keçsin də. Bax, bu şey pisdir. Bəlli bir şeydir, elə bildim ki, bu qədər olacaq pulu. Hansına pul müsbət çatır? Qorxuc. Pisdir. Dostlar, yanınıza gəlir. Dağdan tapmışdıq bir dənə maşın. Bu. Bunun qırılmış vəziyyəti. Əvvəlcə biz Nivamızı aldıq, dostlar. Sizə bir dənə qəşəng yer göstərəcəm. Bir dənə gizli tunel tapmışam. O da yəni şeydədir, meşədə. Dağ deyirlər, nə deyirlər. İndi gedəcəyik. Baxın, gedirik. Baxın buradadır. Buradan bir dənə yerdə tunel var. O tuneli sizə göstərəcəm. İndi o tuneli göstərəndən sonra bu vaxtımızı götürəcəyik, kuyumcu soygunu oynayacağıq. Və sonrası Allah verdidir. Çox zəifdir. Dostlar, çox zəifdir. Bugatti var ha. Bugatti başlayanda, qazı verəndə bundan daha çox sürət yığır. Nə olsun, Ladalara amma hörmət var da. Aha, çıxdıq. Biraz get. Aha, çatırıq meşəyə. Dostlar, gəldik. Maşın zaten Nivamızda da, 2 . 'dir. 2. Gedək. Aha.
Əvvəlcə buranı qalxaq. Qalx. İçinə də baxaq. İçi də pis deyil ha. Mahnıya baxaq. Bıy. Olala. Dostlar, mahnısı işləmir. Niyə adam mahnı işləməsin ki? Yəni radio niyə istəməsin? Mənə də çatmadı. Bu iqrada elə şey olmayıb. Dostlar, gəldik. Aha. Əvvəlcə düşək, gedək. Əvvəlcə körpümüzü keçək. İçəri daxil olaq ora. Gördüyünüz kimi. Niva da yəni pis getmir. Yaxşıdır, amma belə 10 baxımdan sürətinə mən 10 bardan hadisə 3 verərəm də sürətdən. Aha. Yuxarı qalxanda belə sürəti azalır. Düşməsək yaxşıdır. Aha. Dostlar, bu yolu gedirsiniz. Gördüyünüz kimi burayla gedirsiniz. Buradan bir yerdə olacaq. Aha. Getdik. Ehtiyatlı olaq, düşməyək. Uy, ay, düşmə. Oo. Ay, düşmə. Dostlar, ilişdik. Dayan. Düşmə. Aha. Əvvəlcə fikrimizi quraq. Nivanın təkəri buradadır. Nivanın təkəri yuxarı qalxıb. İndi bir də ona görə təkərimizi çöndəririk. Qaz ver. Aha. Dala düşür. Gördüyünüz kimi çıxartmağa çalışdım və çıxdı. Belə torpaqda da çox zəifdir, çox. Ömrümdə baxın 17 ilə 18 ilə mən gəlsəm dözmərəm. Aha. Odunların üstündən keçək. Təkərimiz içəri girir. Hardaydı o tunellər? Aha, get. Aha, gedirik. Yəni, görək buradadır. Buradakı tunellərdəndir. Haradadır bu tunellər? Tunelləri əvvəlcə axtaraq. Gördüyünüz kimi gəldik bura. Çox da möhkəm getmə. Qəşəng də amma. İndi gedirik əvvəlcə. Haradadır bu tunellər? Dostlar, məncə oradadır. Gedək əvvəlcə. Buradan dönəcəyik sağa. Dön. Düşmə. Düşməsə yaxşıdır. Aha. İndi gələk bura. Sonra bu ne de? Aha. Geldik bura. Gördüğünüz gibi tunelimiz. Axır ki. Dostlar, baxın buradadır. Tunelimiz baxın burada yerləşir. Əvvəlcə sudur içində. Görək bu hara gedir. Gəldik. Aha. Gəldi bura. Bura haradır ki? Dostlar, ayrı tunel də var. Bura hara gəldi? Boy. Buymuş ya tunel. Da dostlar, buradan bura nə? Niyə? O boyda yolu əziyyətlə gəldik. Amma yəni qəşəng idi, qısa yoluydu, yəni ara yollardan bir tanəsidir. Çox tunellər var burada. İndi gedirik. Dostlar,
Sağ olun, salamat qalın. Bugünkü videomuz bütün hər yerdə gizli, hər yerdə yəni nə gizli şeylər varsa hamısını sizə öyrətdim. Sağ olun dostlar, salamat qalın. Kanalıma abunə olmağı və like atmağı unutmayın. Növbəti videoda görüşərik.